Azərbaycan şəxsiyyətinə salam. Düşmən hələ də sakit dayanmaq istəmir. Mayın 27-sində Erməni Silahlı Qüvvələrinin iki qrupu Kəlbəcər istiqamətindən sərhədi keçərək ərazilərimizə mina bastırmaq istəyirdi. Bizim döyüşçülər dərhal onların qarşısına alıb və zərərsizləşdirib. İki qrup olub. Bu iki qruplardan qrupun müəyyən bir hissəsi düzdür, qaça bilib. Amma 6 nəfəri Azərbaycan ordusu tərk silah eləyərək saxlayıb. Təmiz diversiyadır, təmiz təxribatdır və bunun arxasında nə deyilir? Bu barədə danışmağa niyyətimiz var və niyə görə düşmən hələ də tam məğlub olduğunu neyinirsə elə qəbul eləmək istəmir. İki dəfə Azərbaycan bayrağı ordeni polkovnik Şair Ramaldanov real intervyudadır və Şair müəllimlə bu istiqamətdə danışacaq. Şair müəllim, hər vaxtınız xeyir. Salam. Şair müəllim, yenə də düşmən sakit dayanmaq istəmir. Uduzmağına uduzub, ordusu tamamilə məhv olub. Bəlli məsələdir ki, sənədlərə imza atılıb və bütün bunların müqabilində əks tərəf razılaşmada olan bütün müddəaları öhdəsinə götürərək hamısına təbii ki, cavabdehliyi daşıyıb həyata keçirməlidir. Amma bunlara baxmayaraq yenə də təxribat diversiya qrupları sərhədimizi keçir, minalama işləri aparırlar. Bunların hamısına hərbi nöqteyi nəzərdən baxanda nə ad vermək olar? Bilirsiniz, gəlin biz belə deyik ki, biz müharibədə qələbə qazanmışıq, torpaqlarımızın arazi bütövlüyü bərpa etmişik, işqalçı qüvvələri darmadağın etmişik, ancaq erməniləri hələlik düşmənçilik niyyətindən və revanşist ideyalardan belə deyik ki, qurtardıra bilməmişik. Yəni, onlar hələ bundan qurtarmayıblar. Və 30 illik əgər biz baxsaq ki, ermənilər hansı hala gətiriblər Azərbaycan ərazisini və s. Demək olar ki, dünyada belə bir analoğu olan işğalın nəticəsi yoxdur. Bunu Hiroşima deyirlər, buna Nagasaki deyirlər. Axır, yəni dünyada ən faciəvi nə varsa, pis nə varsa, ermənilərin bu işğal etdiyi torpaqlarımızda nəticəsində biz gördük. İndi də bu saat, əlbəttə. Bunların niyyəti yenə də hələ deməzdim, soyumayıb, ancaq ağılları başlarına gəlməyib. Birincisi, başları yoxdur, belə götürsək. Çünki orada olan vəziyyəti biz bilirik, hökumətsizlik və üstə gəl seçki qabağı indi bu saat vəziyyət, müxtəlif revanşist ideyalarla belə deyək, yüklənmiş qüvvələr hakimiyyətə gəlmək istəyirlər və yəni qarma qarışıqlıqdır. Ona görə də indi bu saat onlardan belə deyək tələb eləmək ki və gözləmək ki, hələ onların əvvəlki xüsusiyyətində nəzərdə alsaq, gözləmək ki, indi bu saat ermənilər bizlə qonşuluq eləyəcəklər, sakit duracaqlar və öz ərazilərdə nətərdələr artıq qonşuluq siyasətinə qaçılaraq bizlə belə deyək, normal sivil qaydada hansısa münasibətlər olacaq, bu haqda danışmaq tezdir və Azərbaycan prinsip cəhətdən mən deyərdim ki, biz bunu gözləyirdik və biz bilirdik ki, post-müharibədən sonra bizim dinc həyatımız hələ olmayacaq. Birincisi belə qonşu ilə, ikincisi bu orada olan qarma qarışıqlıqla, orada olan qüvvələrin İndi bu saat bu siyasi, daxili siyasi vəziyyətlə normal halda bunu gözləmək olmaz. İndi bu saat ondan da bətər, belə deyək, əgər demək olarsa. Ona görə də Azərbaycanın müvafiq güc strukturları konkret tapşırıq əsasında bu qış aylarda təhlil aparıblar və ola biləcək istiqamətləri müəyyənləşdiriblər. İndi də demək olar ki, birgə fəaliyyət göstərərək bütün ola biləcək təxribatların və təxribatların belə deyək, formasını və təxribatların istiqaməti və s. bunları hamısını incəliyib müəyyən bir tədbirlər görüblər qabaqlayıcı. Ona görə də indi biz eşidirik, Zəngilan istiqamətində təxribatın qarşısı alınır atəşsiz, Qaragöldə atəşsiz təxribatın qarşısı alınır. Kəlbəcərdə atəşsiz təxribatın qarşısı alınır. İndi də bu saat əlbəttə görürlər ki, artıq bu formalarda Azərbaycanın silahlı qüvvələrin nümayəndələri peşəkar davranaraq
öz sərhədlərini qoruyurlar və təxribata getmirlər və hələ ki, belə deyək, qorxan düşməni, mən düşmən niyə deyirəm, qonşu niyə demirəm, ona görə ki, düşmənçilik niyyətindədirlər, hələ ki, bundan əl çəkməyiblər. Ancaq ki, o itin məsələsi var, deyirlər ki, niyə hürürsən, deyir, qorxutmaq istəyirəm, bu quyruğunu niyə olayırsam, özüm qorxuram. İndi ona görə təxribatı başlayırlar. Ancaq sonra onu sona kimi gətirib çıxarda bilmirlər. İndi bunu yeni bir formadır. Yəni, minalanmaq. Bir neçə nəfər yığılır, gedir, müəyyən bir tapşırıq alır minalanmaq üçün. Buna da nail ola bilmirlər. Bunlar hamısı Azərbaycan Silahlı Qüvvələrin yerində olması və peşəkarlığı, vaxtında vəziyyəti təhlil edib, istiqamətləri müəyyənləşdirilməsi, diqqətə alına biləcək əraziləri müəyyənləşdirib onlara diqqət altında saxlanmasının nəticəsidir ki, indi bu saat ermənilər öz hədəfinə çata bilmirlər. Təxribatı başlasalar da eləməyə, ancaq ki, sonu çatdıra bilmirlər. Ona görə də bir daha Azərbaycanın silahlı qüvvələrin şəxsi heyətinə bir daha salamlar, bir daha uğurlar və bir daha təşəkkürlər. Şahin, mən bir-iki məqamı istəyirdim sizinlə dəqiqləşdirim. Ola bilər ki, yəni, mümkün variantları mən deyirəm də, ola bilər ki, bəli, həmin o təxribat diversiya qrupu konkret yüksək komandanlıqdan tapşırığı alıb və minalamaya gedib. Və yaxud da ki, nəzərə alsaq ki, ordunun əsasını dəmir nizam intizam təşkil edir. Ola bilərmi ki, ümumiyyətlə Ermənistanda düşmən ordusunda intizamın nə olduğunu bilmədiklərindən, kimin əlinə nə gəldi, hardan gəldi, öz aləmlərində belə bir özlərini pseudo vətənpərvər kimi göstərərək hansısa bir qrup şəxsin minaları götürüb aparıb Azərbaycana basdıraq və bu ilə da biz öz etirazımızı bildirək, Azərbaycana qarşı döyüşək. Yəni, bütün bu variantları niyə görə mən deyirəm? Məhz istisna olunmurmu ki, növbəti dəfə artıq biz tutduğumuz şəxslərlə bağlı danışanda yenə də o birinci dəfə 62 nəfər ki, bizim ordumuz saxlamışdı ya. Yenə də bu saxlanan şəxslərlə bağlı desinlər ki, yox, bunlar hərbi əsirdir, bunlar təxribatçı diversant deyirlər, bunlar azıb gəlib çıxıblar ora. No, birincisi, əgər biz bunların fəaliyyətinə qiymət versək, mən düşünmürəm ki, hansıdırsa yüksək səviyyədə, hansıdırsa rəhbərlik və yaxud dövlət səviyyəsində bu addımlar atılır. Mənə elə gəlir ki, müəyyən bir qüvvələr hansı ki, destabilizə etmək marağındadır, vəziyyəti gərginləşdirmək marağındadır, cəmiyyəti çaşdırmaq marağındadır və orada da müəyyən bir ola bilsin ki, hansıdırsa qrupların fəaliyyəti nəticəsində belə bir addım atılır. Əlbəttə, çox düz deyirsiniz. İndi bu saat 6 nəfəri qabağa veriblər. İndi də bu saat siyasi qruplar, orada olan radikal qruplar başlayacaqlar ki, bu 6 nəfər azıb gediblər, bu 6 nəfər tam başqa istiqamətdə getməli idilər, bu 6 nəfər bu binaları bəlkə də başqa şey üçün aparırlar və s. Çox deyəcəklər və çalışacaqlar ki, yenə də bunların ətrafında, o 60 nəfərin ətrafındakı kimi bunları güya dala qaytarmağa və s. Rusiya bəlkə də xahiş eləyəcəklər ki, bu danışıqlara girsin və s. Bu proses olacaq və bu onun üçün də atılıb ortaya. Yəni, mən inanmıram ki, 6 nəfər hansısa böyük bir sahəni minalansın və yaxud onların yəni, bir adam 4 mina daşıya bilər özü ilə, tank əleyhinə minadırsa. Yəni, o da elə bir ərazi eləmir. Və görsək ki, əgər nəzərə alsaq ki, bizim mühəndis istihkam xidmətində xidmət eləyən zabit əskər heyəti əvvəlcədən baxmayaraq ki, o yol çoxdan işlənilsə də işlənməsə də onu nəzarətdən keçirirlər mina məsələsində. Ona görə də yəni, onlar demir, inanmıram ki, hansısa böyük bir təxribat. Ancaq ki, yəni, bu ortaya atılıb və bu ortaya müəyyən bir niyyətlərlə atılıb. Niyyətləri biz sizlə sadaladıq. İndi də bu saat ələ keçirəndən sonra təbii ki, əgər onlar hədəfə çatsaydılar, faciə ilə nəticələnə bilərdi. Kiminsə həyatına belə deyək, son qoyula bilərdi və yaxud hansısa texnika partlaya bilərdi və s. Ancaq ki, həyata keçmədiyi üçün və ələ keçirdiyi üçün indi başlayacaqlar ki, Azərbaycan bunları ümumiyyətlə bəlkə də başqa bir ərazidə götürüb aparır. Yəni, indi bu saat hansı variant olursa da olacaq və onları dala götürmək istəyəcəklər.
Ancaq qanun var və düşünürəm ki, Azərbaycan tərəfi onları ələ keçirəndə də sübut üçün lazım olan məlumatı əldə ediblər və ona görə də düşünürəm ki, bunlar sırf terrorçulardır və sırf terror əməliyyatlarını həyata keçirtmək üçün Azərbaycan ərazisinə soxulmaq istəyiblər və yaxud soxulublar bəlkə də. Şair mən bir məqamla maraqlıdır. Bari biz sadaladınız, deməli, təxribatlara baxırıq. Zəngilan istiqaməti Azərbaycan-Ermənistan sərhəddi. Qaragöl istiqaməti yenə də Azərbaycan-Ermənistan sərhəddi. Sonuncu təxribat Kəlbəcər ərazisində Azərbaycan-Ermənistan sərhəddi və məhz Qarabağın içində yaşayan ermənilər hələ ki təxribat törətməyiblər. Mənə çox maraqlıdır. Qarabağın içində yaşayan ermənilər sakit dayanıb, amma Azərbaycan-Ermənistan sərhəddi yaxınlığında təxribatlar baş verir. Məntiqlə belə baxanda, hətta düşmən rakursundan belə baxanda, əslinə qalsa Qarabağın içində yaşayan ermənilər daha çox təxribata əl atmalı idi. Amma nəsə əksinə məqamlar baş verir. Ola bilərmi ki, bu həm də Ermənistanda keçiriləcək seçki qabağı hansısa bir siyasi komandanın, ələ xüsusda Paşinyan komandasının özünü patriot, Ermənistan vətənpərvəri kimi göstərmək üçün atdığı gizli addımlardır? Bilirsiniz, biz hər şey ehtimal edə bilərik. Çünki Ermənistan elə bir dövlətdir ki, Ermənistan elə bir cəmiyyətdir ki, Ermənistan elə bir ölkədir ki, onu hansı hansı variantı desə də onlara yapışır. O biri tərəfdən də belə demək olarsa, biz bilirik ki, Dağlı Qarabağ ərazisi, harada ki, indi bu saat Azərbaycan ərazisində daha doğrusu, Azərbaycan ərazisində harası olur olmasın, sadəcə iki belə deyək, nəzarət yanaşması var. Biri sülhməramlı qüvvələrin nəzarəti altında olan ərazi, orada sırf ermənilər yaşayan ərazidir, digər də əlbəttə Azərbaycanın digər dövlət strukturların nəzarəti altında olan ərazi. Rusiya sülhməramlı qüvvələrin nəzarəti altında olan ərazi, əlbəttə, nəzarət altındadır. Monitoring qrupu işləyir. Yəni, orada da müəyyən bir təhlillər aparılır. Azərbaycanın da müvafiq güc strukturları onlarla mütəmadi olaraq müəyyən bir məlumatlarla belə deyək, müzakirə edirlər və bir-birinlə dəyişirlər. Yəni, orada proses çox belə sırf nəzarət altında gedən bir proses. Əlbəttə, bunu Ermənistanla bir eləmək olmaz. Və bugün belə deyək, Rusiya sülhməramlı qüvvələrinin nəzarəti altında olan ərazilərdə olan heyət tam nəzarət altındadır. O biri tərəfdən də bilirlər ki, onlar heç yerə qaça bilməzlər əgər nəyisə törətmək istəsələr və yaxud can atsalar. Ermənistan ərazisindən gələn isə hələ dala fikirləşir ki, yəni onun müəyyən bir belə deyək də, arxaya yol var. Başa düşürsünüz. Və Ermənistanın ərazisində indi bu saat nəzarət mexanizması çox zəifdir. İstər orduda olsun, istər ərazidə olsun. O biri tərəfdən də orada Ermənistan ərazisində istər dövlətə yaxın olan qurumlar olsun, istər digər qurumlar olsun, istər müxalif qurumlar olsun və s. Yəni, orada məhz 5-6 nəfəri təxribata yönəltmək üçün istiqamətləndirmə imkanları daha çoxdur. Nəyin ki, Azərbaycan ərazisinin özündə. Ona görə də düşünürəm ki, patriotizm deməzdim. Çünki mən yenə də deyirəm, 6 nəfər heç nə eləyə bilməz. Bu sadəcə terrorçuluqdur. Bu sadəcə vəziyyəti gərginləşdirməkdir. Sonra da ki, hələ bilmək olmur. O 6 nəfər mənə elə gəlir ki, araşdıracaqlar. Kimdir, nədir? Biz bilirik ki, Ermənistana erməni diaspora tərəfindən hələ seçkilər dönəmində yəni bu arada Ermənistana muzlu ermənilər gətirilir və o muzlu ermənilər haqqında məlumat artıq mətbuatda var idi, erməni mətbuatında da var idi bu haqda. İndi ona görə mənə elə gəlir ki, istintak getdikcə biz çox şeyləri bəlkə də ortaya çıxardacaq, ancaq əsas birdir. Əsas birdir ki, ermənilər başa düşürlər ki, artıq və başa düşəcəklər ki, Azərbaycanın ərazisinə, bağışlayın mənə bu sözümdən, soxulmağa imkan tapmayacaqlar.
və çirkin niyyətləri ələ keçirməyə və yaxud hansısa təxribata hədəfi çevirərək o təxribi o hədəfə nail ola bilmirdilər. Əsas odur. Ancaq mənə bu indiyə kimi də olub, müxtəlif formada təxribatlar bundan sonra da olacaq. İndi hələ yuxarı gedəcək. Çünki Kəlbəcər niyə Kəlbəcər? Ona görə ki, dağlarda qar əriyir. İndi bu saat artıq yollar müəyyən şəkildə açılır və ərazi genişlənir. Əvvəl cənub istiqamətində idisə, ora hava cəhətdən yumuşalma daha tez başlamışdır. Və onlar oradan başlayır. İndi bu saat dağlıq zonası olacaq. Yəni yenə də yuxarı müəyyən bir belə deyək, hələ o cür təxribata əl ata biləcək nətər deyələr, biz hələ məlumatlar eşidəcəyik bundan əlaqədar. Və biz bunu istisna eləmirik və buna hazırıq. Və bir məqamı da qısa da olsa mən dəqiqləşdim. Hər halda bu artıq sırf tamaşaçı nöqtəyi nəzərindən verə biriləcək bir sualdır. Biz əslində qalsa bu tip təxribatların qarşısını düz qətiyyətdən alırıq. Amma sanki sakit formada alırıq. Atəş açmırıq, güllə atılmır, iri miqyaslı əməliyyatlar keçirmirik. Və bu tip təxribatların da qarşısı bundan sonra belə sakit, amma qətiyyətli almalıyıq, yoxsa günlərin bir günü həqiqətən də əsəblərimiz dözməyə bilər və hamısını verərik güllərin ağzına. Belə olan vəziyyət, o mümkündür. Biz bilirsiniz ki, Azərbaycan dövləti, Azərbaycan sərhədçiləri, Azərbaycan silahlı qüvvələrin qurumları sərhəddə çox böyük soyuqqanlıqla və böyük professionallıqla öz vəzifələrini yerinə yetirirlər. Və bilirsiniz ki, həmişə belə olur, silah ən son həddə açılır. Və əlbəttə, orada da müəyyən bir təlimnamələr var, təlimnamələrlə bağlı müəyyən bir marifləndirmə, təlimlər keçiriliblər. Əlbəttə, maksimum silah istifadə etmədən, tətbiq etmədən hər hansı bir təxribatın qarşısına alına bilirsə, alınmalıdır. Siz ki, bilirsiniz, o mediada var idi bizim sərhədçilərimizin fəaliyyəti, polkovniki nətər, yetəliyə. Yəni, baxın, nə qədər profesional davranışı. Yəni, bunu bütün dünya bunu gördü. Və mən deyərdim ki, bəzilər onu öz tədris müəssisələrində sərhəd xidməti ilə bağlı bir nümunə kimi götürüb göstərirlər indi bu saat. Yəni, mən demək istəyirəm ki, bu bizim profesionallığımızın səviyyəsidir. Atəş həmişə açmaq olar. Ancaq Azərbaycan Respublika Silahlı Qüvvələrinin Ali Başkomandanı, Azərbaycan Respublika Prezidenti Cənab İlham Əliyev bir mənalı şəkildə öz xəbərdarlığını verib və silahlı qüvvələri bundan artıq öz tapşırığını alıb. Əgər Azərbaycan ərazisinə baskın olarsa, Azərbaycan dəmir yumruğu, o dəmir yumruğu göstərir həmişə, dərhal işə salmağa hazırdır və bizim silahlı qüvvələrimiz dərhal hər hansı bir formada təxribatın qarşısını almaq üçün adekvat addımlar atmağa hazırdır. Ancaq atəşsiz bu təxribatların qarşısını bu formada, sivil formada almaq bu böyük professionallıq tələb eləyir, böyük soyuqqanlıq tələb eləyir. Şükürlər olsun ki, bizim sərhədçilərimiz də və digər sərhəddə olan Müdafiə Nazirliyinin bölmələri də bu tapşırığın öhdəsindən peşəkarlıqla gəlirlər. Minnətdaram sizə. Çox sağ olun, Şair müəllim. Uğurlar. Çox sağ olun. Sağ olun sizlərlə. İki dəfə Azərbaycan bayrağı ordenli polkovnik Şair Ramadanla real intervyu edirik və həqiqətən, bilirəm, əksəriyyət düşünür, deyir ki, niyə görə məhz bizimkilər atəş açmır? Məhz sonuncu olaraq bu sualı mən Şair müəllimə verdim ki, konkret peşəkar hərbçinin cavabını eşidə biləsiniz. Bəli. Şair müəllim dediyi kimi, hər an atəş açmaq olar. Amma əsl peşəkarlıq atəşsiz düşmənin qarşısını almaq və onu yerə uzatmaqdır. Salamat qalın, əsas odur.